İki ölkənin müxtəlif rəsmləri tərəfindən hansı qarşılıqlı ittihamlar səsləndirilməsindən asılı olmayaraq, Ermənistanla Rusiya arasında iqtisadi əlaqələr dərinləşir. Axaraz xəbər verir ki, bu sözləri erməni mediasına açıqlamasında iqtisadçı ekspert Surin Parsyan Ermənistan hakimiyyətinin qərbə meyil etməsi məsələsini şərh edərkən deyib. O bildirib ki, bu ilin ilk 4 ayında Ermənistanın xarici ticarətinin 60% Rusiya ilə olub. 2023-cü ildə bu rəqəm cəmi 35-40% təşkil edib. Stat. Məsələn, Qərbin sanksiyaları fonunda Ermənistan Rusiyaya müxtəlif avadanlıq və mexanizmlərin alınması və onların Rusiya Federasiyasına çatdırılması probleminin həllində kömək edir. Bunun da sayəsində Ermənistandan avadanlıqların reksportu ilə məşğul olan şirkət bu ilin birinci rübündə 1000 iri vergi ödəyicisi siyahısına başçılıq edib. Bundan əlavə son 5 ay ərzində Rusiya Ermənistan vasitəsilə təxminən 4,5 milyard dollar dəyərində qızıl sata bilib. Parsyan Ermənistanın hazırda açıq-aşkar Rusiya yönlü siyasət yürütməsini normal hesab edir. Əks halda Qərbin Respublikaya qarşı sanksiyaları gələrdi. Stat. Nəticədə biz Rusiya ilə ixrac, idxal və transfer imkanlarını itirərdik. Ermənistan hökuməti qərb yönümlü siyasət nümayiş etdirir, amma praktikada Rusiya ilə sıx maliyyə-iqtisadi əlaqələri var. Parsyan Ermənistan hakimiyyətinin qərb yönümlü bəyanatlarına cavab olaraq enerji daşıyıcılarının qiymətinin artması və ixracla bağlı problemlər barədə Rusiyadan xəbərdarlıqların səslənməsini təbii hesab edir. Stat. Unutmayaq ki, Ermənistan enerji resurslarının 80%-ni Rusiyadan idxal edir. Ermənistanın şimalında fəlakət baş verəndə Rusiyanın Cənubi Qafqaz dəmir yolu çox qısa müddətdə, təxminən 2 həftə ərzində dəmir yolunun fəaliyyətini bərpa etdi, halbuki bu 2-3 ay çəkməli idi. Ermənistana enerji resurslarının idxalı eyni sürətlə davam etdi. Cənubi Qafqaz dəmir yolu bunu gecikdirə bilərdi, amma etmədi. Eyni şey müxtəlif səbəblərdən vaxt aşırı bağlanan yuxarı Lars keçid məntəqəsinə də aiddir. Statın sonu.